Gənclər, əgər salamlaşma varsa, deməli bugünə olan magin başlanğıcındayıq. Bugünkü mövzumuzu da elə belə adlandırmışıq. Sözü ilk olaraq müxbirlərimizə verirəm. Görək onlar hardan başlayıblar. Gənclər, mag sizə 26 iyun Silahlı Qüvvələr gününün 100 ilinə həsr edilmiş rəsm sərgisindən xəbər verir. Gənclər və İdman Nazirliyinin dəstəyi, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının təşkilatçılığı ilə keçirilən sərgi istedadlı rəssamları bir yerə topladı. Bugün 26 iyun Silahlı Qüvvələr gününün özü ilə nəsib olmuş sərgi təşkil etmişik və bu sərginin əsas məqsədi gəncləri bu sərgidə maarifləndirmək, onların vaxtını səmərəli keçirmək və Azərbaycan Tələbə Gənclər Təşkilatının könüllərini bu sərgidə biliklərini, bacarığını daha çox artırmaqdır məqsədimiz. Və burada iştirak edən bütün gənc əslanları öz təşəkkürümüzü bildiririk və gələcəkdə onlara uğurlar arz edirik. Nailiyyətləri hər zaman bol olsun, səsləri bundan da gözəl və yüksək sərgilərdən hər zaman gəlsin. Sərgidə vətənpərvəri mövzusunda müxtəlif əskər şəkilləri, silah şəkilləri, Azərbaycan silahlanan şəkilləri, bayraq şəkilləri və bir çox vətənpərvəri mövzusunda rəsm əsərləri bizim istedadlı gənclərimiz öz rəsm əsərlərini göstərmişlər, nümayiş etdirdilər. Gənc rəssamlar vətənə olan sevgisini, vətənpərvəri hissini əl işlərində canlandırdılar. Sərgidə Silahlı Qüvvələr gününü əks etdirən rəsimlərlə yanaşı, milli qəhrəmanlarımızın rəsimləri də sərgiyə gələnlərin marağına səbəb oldu. Bugün bu tədbirdə iştirakim, mənim üçün mən deyərdim ki, çox böyük bir zövq aldım. Mən alqışlayıram bu tədbirin təşkilatçılarını, hansı ki, istedadı olan gənclərimizi bu kimi belə tədbirlərə cəlb edirlər. Onların bilik və bacarıqlarını bu cür gözəl şəkildə nümayiş etdirirlər. Yəni, mən burada rəsimlərə baxdım. 9 yaş, 12 yaş, 15 yaş civarında olan rəsimlər var. Mən inanın ki, bu cür davranışı, bu cür hərəkəti, bu cür istedadı görən zaman bir gənc kimi qürurlanıram ki, bizim gənclərimizin belə gözəl bacarıqları və istedadları var. Gənc dostlarımıza uğurlar arzu edib, gənclərin dünya görüşünü formalaşdıran, vətənpərvər ruhda yetişdirən bu cür layihələrin davamlı olmasını arzu edirik. Buyurun, Turan. Turan, xoş gəlmişsiniz. Gəlin, özünüzü təqdim edin. Gənclərimiz sizi daha da yaxından tanısın. Salam, xoş gördük. Adım Turan Süleymanov. Hal-hazırda Azərbaycan Dövlət İqtisad Universitetində Strateji İnkişaf Şöbəsi müdürüyəm və eyni zamanda İngiliscə tədris verən Beynəlxalq İqtisad Məktəbinin yarımştat müəllimiyəm. Dövlət proqramı xaricdə İsveçdə təhsil almışam magistratura üzrə. Hal-hazırda eyni zamanda dissertasiya səviyyəsində təhsilimi davam elətdirirəm. Çox gözəl. Turan, bax, öz təcrübələrinizdən, təhsilinizdən yola çıxaraq, gəlin elə gənclərimizə də göstərək ki, bax, necə oldu ki, Turan getdi, xaricdə təhsil aldı, bakalavr təhsilini düzdü İqtisad Universitetində alıb, daha sonra magistr pilləsi və daha sonra başqa-başqa proqramlar burada var. Bunun üçün nələr etmək lazımdır? İlk növbə qeyd etmək istəyirəm ki, başqalarından fərqli olaraq mən orta məktəbi kənd məktəbində qurtarmışam və biraz əziyyətli olub. Lakin bütün əldə etdiyim nailiyyətləri sadəcə gərgin iş rejimimə və oxumaya borcluyam. Xaricdə oxumaq üçün ilk növbədə İqtisad Universitetinə daxil olduqdan sonra qərara gəldim xaricdə oxuyum və bunun üçün ilk növbədə uzun müddətli bir plan tutdum və bunun üçün buna nail olmaq üçün ilk növbədə bəzi hədəflər qoydum qarşıma. Bu hədəflərin biri də xaricdə mübadilə proqramlarında iştirak eləmək, xaricdə konferanslara iştirak eləmək və s. idi. Çox şükürlər ki, 3-cü kursda oxuyan zaman artıq mən deməli, Şərqi və Mərkəzi Avropa üzrə liderlər proqramı qalibi oldum və Praqada Georgetown Universitetinin 2 kursunu aldım təqaüdlə, tam təqaüdlə. Daha sonra 4-cü kursda... Mübadilə ilə ora getdiniz. Qısa müddətli, bəli, bir aylıq seminar idi, əlbəttə. Və burada Georgetown Universitetinin müəllimləri tərəfindən 2 kurs tədris olunurdu, tam təqaüdli formada. Daha sonra 4-cü kursda oxuduğum zaman Almaniyada BMT-nin bon modeli var idi və burada başvurdum. Və bu zamanda tam təqaüd, eyni zamanda yol pul ödənilməsi şərti ilə iştirak elədim və bundan sonra geri döndükdən sonra, Azərbaycan döndükdən sonra istəyirdim ki, ali təhsilimin növbəti pilləsini xarici ölkələrin birini davam elətdir və bu məqsədlə də Almaniya ilk növbədə başvurdum və Almaniyada qiymətlərimin yaxşı olması, eyni zamanda universitetin sosial həyatında aktiv olmağım
və digər faktorlar digər faktorlar səbəb olaraq bəli mənə deməli Bremen Beynəlxalq Universitetində tam təqaüdlə universitetə qəbul etdilər magistr pilləsinə. Turan, təkcə oxumaqla da iş bitmir, eyni zamanda tələbəlik həyatı da kifayət qədər aktiv olmalıdır ki, bax, siz də düzgün vurguladınız ki, universitetin həyatında çox aktiv fəaliyyətləriniz olub və bunun nəticəsi ilə siz xaricə göndərilmişsiniz. Maraqlıdır ki, bax, oradakı təhsil həyatınız necə idi? Bax, çünki hazırda özünüz tələbələrlə çalışırsınız, müəllim olaraq fəaliyyət göstərirsiniz. Oradakı tələbəlik illəri və bizdəki bu tələbəlik anlayışları arasındakı oxşarlıqlar nələrdir, fərqlər nələrdir? İlk növbə qeyd etmək istərdim ki, sosial həyatda universitetdə artıq Azərbaycanda olandan aktiv fəaliyyət göstərməyə başlamışdım. Belə ki, birinci kursda İqtisad Universitetində təhsil aldığım zaman tələbə elmi cəmiyyətinə qoşulmuşdum və ikinci kursda artıq İqtisad Universitetində tələbə elmi cəmiyyətinin sədr müavini vəzifəsini yerinə yetirirdim. Xaricdə təhsil aldığım zaman bu sosial fəaliyyətləri daha da davam etdirməyə qərara gəldim. İlk növbədə AIJ deyə bir təşkilat var, Avropa Gənclər Forumu. Onun Linköping şəhərində, Linköping Universitetində sədri seçildim və bu təşkilat çərçivəsində bir sıra tədbirlə həyata keçirdik. Bunlardan xüsusən qeyd etmək istərdim ki, Xocalı faciəsinə əlaqədar olaraq biz şəhər mərkəzində Azərbaycan tələbələri birlikdə bir miting keçirdik və İsveç istimaiyyətini bu faciə, bu genosid haqqında məlumatlandırdıq. Daha sonra eyni zamanda biz Azərbaycanın İsveç krallığına səfirini dəvət edərək Azərbaycanın Cənubi Qafqazda rolu və Avropanın enerji təminatçısı kimi mövzusu adında konferans keçirdik. Eyni zamanda orada da tanıtım işləri görmüşsünüz. Ölkənin təbliği, vətənin təbliği ilə bağlı. Bir Azərbaycanlı kimi əlbəttə ki, bizim borcumuzdur ki, Azərbaycan reallıqlarını, xüsusən də Qarabağ problemini xarici ölkə istismar çatdırmasında bir növ öz tövbəmizi verək. Sözsüz. Mən istəyirəm, bax, elə təcrübələrinizə baxıram burada, məlumatlarınızı oxuduqca. Burada Hollandiyada da universiteti bitirdikdən sonra bir neçə aylıq təcrübə proqramını keçmişsiniz. İstəyirəm, biraz da bu haqda bizə məlumat verəsiniz. Almanya təhsilini bitirdikdən sonra İsveçdə təhsilimi davam etdirdim. Bu zaman artıq dövlət proqramı vasitəsilə təhsil alırdım Linköping Universitetində. Linköping Universitetində magistr diplomu aldıqdan sonra Azərbaycana dönmək istəyirdim. Lakin Azərbaycana dönməmişdən əvvəl biraz iş təcrübəsi yığmaq istəyirdim Avropada. Bu məqsədlə də ilk növbədə Almanyada Lenze AG deyə bir şirkət var idi. Avtomatik və robotik sənayədə fəaliyyət göstərirdi. Onların marketing şöbəsində praktikan kimi başvurdum və 4 ay orada praktika ilə məşğul oldum. Daha sonra isə Hollandiyanın Groningen şəhərində yerləşən Hansa Development şirkətində layihə menedjeri olaraq 6 ay çalışdım və daha sonra ölkəyə qayıtdım və Azərbaycanda əmək fəaliyyətini davam etdirməyə başladım. Turan, bax, Avropada iş təcrübəsi də qazandınız, daha sonra ölkəmizə qayıtdınız. Necə oldu? Hansı işlərə deyək ki, başvurdunuz? Harada işləməyə başladınız? Ölkəyə döndükdən sonra iş növbədə neft sektorunda, daha sonra isə ağır maşın qayma sektorunda əmək fəaliyyətini davam etdirdim. Daha sonra qeyd etmək istərdim ki, deməli, bu özəl sektorda fəaliyyət göstərən zaman axşamları kontrakt əsasında ingilis dilli bölmələrdə, xüsusən İqtisad Universitetində fənlər tədris edirdim. Məsələn, beynəlxalq biznes, beynəlxalq marketing deyə. Və bu zaman artıq İqtisad Universitetində yaradılan təşkilatı mədəniyyət, dəyərlər sistemi və özümün elmə, biliyə olan marağım və eyni zamanda oranın məzunu olmağı da bir doğmalıq qatıb bütün buna. Əlbəttə, İqtisad Universitetində baş verən böyük dəyişikliklər məni bu ali təhsil müəssisəsində əmək fəaliyyətini davam etdirməyə həvəsləndirdi və qərara gəldim ki, Azərbaycan Dövlət İqtisad Universitetində əmək fəaliyyətini davam elətdirim. Elə İqtisad Universitetində işə başlayandan sonra siz yenə Erasmus proqramına üst tutduz, daha sonra Mövlanə proqramı ilə getdiniz və xaricdə artıq təhsil almağa deyil də tədris etməyə getdiniz. Orada tələbələrlə çalışdınız, dərs ediniz. Maraqlıdır, biraz bax, bizimlə bu təcrübənizi bölüşərdiniz. Bilirsiniz, Azərbaycanda dövlət səviyyəsi gənclərə xüsusi bir qayğı var və bu qayğı eyni zamanda ali təhsil müəssisələrində davam etdi. Xüsusən İqtisad Universitetində bildiyiniz üçün son 3 ildə İqtisad Universitetində 200-dən artıq gənc müəllim cəlb olunmuşdur və tədris və digər sahələrdə əmək fəaliyyətlərini davam etdirməkdədirlər. Və İqtisad Universitetində mənimlə çox özəl bir şərait yaradılmışdır. Belə ki, biz xaricdə aldığımız təhsili əsasında silabuslar hazırlayıb və kurslar keçə bilirik. Eyni zamanda İqtisad Universitetinin yaratdığı bir sıra üstünlüklərdən istifadə edə bilirik. Bunlara da müəllim mübadilə proqramına daxil etmək olar. Oradakı bax, tələbələr necə idi? Mənə o maraqlıdır ki, siz müəllim olaraq artıq ora getmişdiniz və orada tələbələrin deyək ki, cavabları necə idi, dərsə yanaşmaları necə idi, ümumilikdə apava necə idi? Bilirsiniz,
son 3 il ərzində 2 müəllim mübadilə proqramında iştirak eləmişəm. Bunlardan bir Erasmus Plus proqramı çərçivəsində Macarastanın Dunay Varoş Universitetində olmuşam və bir həftə ərzində strateji sahibkarlıq fəni tədris etmişəm. Hı-hı. Daha sonra isə ötən il Mövlana proqramı çərçivəsində Türkiyənin İnönü Universitetində sahibkarlıq fəaliyyəti fəni tədris etmişəm. Qeyd etmək istərdim ki, artıq çox şükürlər ki, Azərbaycan və Türkiyə və Avropa təhsil sistemləri arasında çox böyük fərqlər yoxdur. Aha. Hətta bəzi hallara qeyd etmək istəyirəm ki, Azərbaycan tələbələri bir çox hallarda Macaristan və Türkiyə tələbələrini geridə qoya bilirlər və bəli. Eyni zamanda bizdə olan keyfiyyətin, təhsilin keyfiyyəti heç də onlardan aşağı deyil. Turan, söhbətimizin bu yerində düşünürəm ki, maraqlı bir fasiləyə ehtiyac var. Müxbirlərimizin sujeti var, gəlin izləyək. Dostlar, xoş gördük. Mən idmanı çox sevirəm. İdmanla bağlı olan məlumatları öyrənmək, oxumaq, araşdırmaq mənim həm işimdir, həm də hobbim. Biz jurnalistlər informasiyanı mətbuat xidmətlərindən alırıq. Bugün ən çox məlumat aldığımız əsas informasiya mənbəyindən xəbər verəcəyik. Səmayə Məmmədova, Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri. Səmayə xanım xeyli müddət televiziya sahəsində çalışıb və bir sıra layihələrin müəllifi və aparıcısı olub. Televiziyada yenilikdir, yenilik olmadı. Mən, yəni, eyni bu darıxdırıcıdır. Amma yenilik də gərək gözəl yenilik olsun da. Yəni, yenilik gərək yaradıcı yenilik olsun, fərqli yenilik olsun, səsküylü yenilik olmasın. Bilirsiniz, var yenilik, məsələn, biri var ki, bir bağa girirsən və bağda rəng çalarları, güllər, bitkilər o qədər bir-birini tamamlayır, bir harmoniya var da orada. Və sənin ruhun dincəlir gözəllikdən, rənglərin çalarından, o qədər gözəldir. Biri də var ki, sən girirsən və hər şey var, o bağda hər şey var və sən istəyirsən ki, bu ağacın yanında bu ağacdır, bunların ümumiyyətlə tutmur, bu gülün bu gülə nə adiyyatı var. Yəni, insan yüklüyüb ki, nədir, gözəl olsun, amma o gözəl deyil də, yəni. Ona görə sən o bağa bir də girmək istəmirsən. Öz sahəsində əsl peşəkar olmasına baxmayaraq, Səmayə xanım öz üzərində daim çalışır. 2013-cü ildə isə İngiltərədə magistr təhsili alıb. Təsəvvür edin, mən institutu qurtarmışam 2004-cü ildə və üzərindən görün 10 ilə yaxın bir vaxt keçib və mən 10 ildən sonra getmişəm İngiltərəyə təhsil almağa və mənim indiyə kimi yadımdadır, modulu ilə deyirlər də, yəni bu fakültəmizin rəhbəri məni çağırdı, bir-bir hamımızla görüşürdü və mənə qayıtdı, dedi ki, Samaya, sənə biraz çətin olacaq. İlkin mərhələdə çox çətin oldu, heç cür o sistemə öyrəşə bilmirdim, heç cür o ardıcılığı qura bilmirdim, amma təbii ki, yavaş-yavaş zamanla hamısı öz yerini tutdu. Səmayə xanım o qədər pozitiv insandır ki, yorğun, kefsiz olanda onun Instagram paylaşmalarını izləmək kifayət edir. Bəlkə elə qəhrəmanın özündən soruşaq. Görək, o bu enerjini, motivasiyanı hardan alır? İnanmışam, həmişə arzularıma inanmışam. Çox əqidəli olmuşam, çünki inandığımdan dönməmişəm. İnsanları sevmişəm. Ünsiyyəti sevmişəm, ünsiyyət çox önəmlidir. İnanın ki, o təklik, Instagram gözəldir, WhatsApp gözəldir, Facebook gözəldir, amma nə WhatsAppı, nə Instagramı, nə Facebooku, bax, bizim sizdən oturub indi canlı ünsiyyətimizin gözəlliyini, ləzzətini verə bilməz. Arzularının arxasınca getmək lazımdır, özünə inanmalısan, nə olur olsun özünə inanmalısan. Onda uğur düsturu yaranacaq. Səmayə xanımın idmana olan sevgisi əlbəttə ki, çox böyükdür. O, özü idmanın bir çox növləri ilə həvəskar kimi məşğul olub. Hal-hazırda isə yoga ilə maraqlanır. Müxtəlif idman növləri ilə məşğul olmuşam, amma tam səmimi sizə deyim, idman gərək insanı eyni zamanda agresiv də eləməsin. Bəzən idman insanı agresiv eləyir. Məşğul olursan və istəyirsən ki, agresivləşirsən. Mənim o mənəvi rahatlığı, arzuladığım o idmanın da bir növ, belə demək olarsa, öz incəliyi, özəlliyi var da. Və mənim üçün yoga sadəcə o bir çox insanlar üçün necə elədir? Oturursan və meditasiya keçib sakitləşirsən, amma birinci gün gedəndə dedim, gedim də təki idmandan uzaq düşmüyüm. Birinci gün gedəndə tam səmimi heç nə başa düşmədim.
ki, bu nədir belə ümumiyyətdə. Amma hiss elədim ki, növbəti gün mən durub yoga getmək istədim. Və belə-belə yavaş-yavaş yoganı kəşf edə-edə mən başa düşdüm ki, mənim ən sevdiyim idman növü yogadır. Mətbuat özü bir xidmətdir. Bilimimiz, savadımız, pozitiv enerjimizlə həmişə xidmətdə olmalıyıq. Gənc reportyor olaraq Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə xanımdan bunları öyrəndik. Turan, bütün bu işlərlə yanaşı, eyni zamanda dissertasiya işinə görə Almaniyaya yenidən üst tutmuşsunuz. Orada işləriniz olub, istəyirəm biraz bizə bu haqda da danışasınız. Əlbəttə ki, mükəmməl, yaxşı keyfiyyətli dissertasiya işi əldə etmək üçün eyni zamanda xarici məqalələri, xarici ölkələrdə araşdırma aparmaq lazımdır və bu məqsədlə də ötən il mən deməli DAD proqramı çərçivəsində Ziegen Universitetində bir aylıq təqaüd qazanaraq tədqiqat işimi davam elətdirdim və bu da düşünürəm ki, dissertasiya işimə çox böyük qatqı sağlamış olmuşdur. Eyni zamanda 6 məqalənin müəllifisiniz, istəyirəm biraz baxı elə bu haqda da danışaq ki, bütün bu işlərlə yanaşı elmi məqalələr də yazmışsınız, boş dayanmamışsınız. Bilirsiniz, inzibati işlə yanaşı, müəllimlik işlə yanaşı eyni zamanda tədqiqatla məşğul olmaq lazımdır. Çünki bizim inkişaf istiqamətinin bir hissəsi də eyni zamanda tədqiqatların aparılması və bu tədqiqatlar əsasında xaricdə keyfiyyətli məqalələrin çap olunmasına ibarətdir. Mən geri döndükdən sonra xaricdə ilk məqaləmi Azərbaycan ölkə brəndinin qurulması üzrə yazmışdım. Bu ilk dəfə olaraq Azərbaycanda ölkə brəndinin qurulması modelini mən gətirmişdim, qeyd edim. Daha sonra isə məqaləm əksəriyyəti ali təhsil məsələlərində korporativ brəndinin qurulması, ali təhsil məsələnin brəndlənməsi ilə əlaqədardır. Eyni zamanda qeyd etmək istərdim ki, artıq ötən illərin Macaristanın məşhur jurnallarının birində Azərbaycan Dövlət Universitetində informasiya telekommunikasiya texnologiya tətbiqi bir növ UNEK nümunəsində akademik məqalə çap etdirdim. Bu da artıq Macaristan ictimaiyyəti və akademiklə arasında və tərəfindən çox marağla qarşılanmışdı. Əlbəttə, biz gənc tədqiqatçı kimi məqalələrin yazılması və çap olunması mənim üçün çox prioritet sahələrdən biridir. İnkişaf üçün təkcə, deyək ki, təhsil kifayət etmir. Çünki təhsillə yanaşı təcrübələr, təlimlər, seminarlar da vacibdir. Bax, elə siz də bu yöndən yanaşmışsınız və Çində də 4 həftəli Şanxayda 4 həftəli treyningdə olmuşsunuz. Maraqlıdır ki, bax, bu treyning mövzusu nə idi? Ora qatılmaqda məqsədiniz nə idi? Bildiyiniz kimi, təhsil öz yerində çox önəmlidir. Amma eyni zamanda professional sahədə xüsusi bilik və bacarıqların əldə olması da çox önəm kəsb edir. Bu istiqamətdə bir sıra professional sertifikatları yiyələnmişəm. Misal üçün, bu Şanxayda təlimdən öncə qeyd etmək istərdim ki, artıq 6 illik sənaye təcrübəm zamanı LEAN səviyyə 3 sertifikatını əldə etmişəm. Daha sonra QHSC 2 səviyyəli sertifikatı əldə etmişəm. Və eyni zamanda İqtisad Universitetində oxuduğum zaman artıq İspaniyanın Santiago de Compostela Universitetində bir həftəlik təcrübə proqramı keçmişəm və onların beynəlxalq əlaqələr departamentində iş rejimi ilə tanış olub, geri döndükdən sonra UNEK-də bunun tətbiq istiqamətində reportlar hazırlanmışam. Əlbəttə, ən uzun treyninglərdən biri də sizin qeyd etdiyiniz kimi, deməli, Çin Kommersiya Nazirliyi tərəfindən təşkil olunan Şanxay və Pekin şəhərlərində bir aylıq treyning olmuşdur. Bu zamanda Azərbaycan texnoparkların inkişafı ilə əlaqədar Çin dövlət tərəfindən göstərilən bir treyning idi və bunu öyrəndikdən sonra geri dönərək Azərbaycanda texnoparklar və inkubator inkişafı ilə əlaqədar reportlar hazırlanmışam və bu istiqamətdə tədqiqat işlər aparmaqdayım. Çox gözəl. Turan, bax, bütün bu işlərlə yanaşı, sosial həyatınızda, yəni, vaxt qalırmı? Nələr edirsiniz? Asitə vaxtlarınızı necə keçirirsiniz? Bilirsiniz, müəllim çalışıram, inzibati işim var, eyni zamanda tədqiqat aparam. Lakin asitə vaxtlarımda çalışan faydalı işlər məşğulum. Bu istiqamətdə işlərdən biri də Azərbaycan İskandinav və Mərzat Təşkilatı çərçivəsində həyata keçirən tədbirlərlə məşğul olaram. Eyni zamanda bu qurumu sədriyəm mən. Bizim əsas məqsədimiz Azərbaycanın Skandinaviya ölkələrində ictimai və mədəni baxımdan tanıdılması, eyni zamanda Azərbaycanlı tələbələrin Skandinaviya təhsilinə əlaqədar olan hər hansı məsələnin həlli istiqamət dəstəyinin göstərilməsindən ibarətdir. Əlbəttə, Avstriya vaxtlarımda futbola baxıram və qaçmaya çalışıram. Çox gözəl. Turan, düşünürəm ki, bax, bugün verişimizi izləyən gənclərimiz, elə bax, sizin də təhsilə yanaşmanızdan, təcrübələrinizdən faydalanacaqlar. Sizə təşəkkürümü bildirirəm. Uğurlarınız bol olsun. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun.
Tağızadə Eldar Abdulloğlu 1963-cü il sentyabrın 6-sında Bakı şəhərində dünyaya gəlib. Orta təhsilini də burada alıb. Bakı Dövlət Universitetinin biologiya fakültəsini fərqlənmə diplomu ilə bitirib. Əslində isə o, polis olmaq arzulayırdı. Hələ Elmlər Akademiyasının Botanika İnstitutunda işləyərkən Səvail rayon Daxili İşlər Şöbəsi ilə əməkdaşlıq edirdi. 1988-ci ildə isə o, Daxili İşlər orqanlarında işə qəbul edildi. 1989-cu ildə Sverdlovsk şəhərində cinayət axtarışı üzrə ali ixtisas artırma kursu keçdi. O, baş leytinant olaraq Səbaylı rayon Daxili İşlər Şöbəsində əməliyyat müvəkkili vəzifəsinə təsdiq olundu. Tezliklə işində uğur qazandı, kapitan rütbəsi aldı və Daxili İşlər Nazirliyinin Terrorizmə və Banditizmə Qarşı Mübarizə İdarəsi rəisinin mavini vəzifəsinə qədər yüksəldi. Eldar Tağzadə işi ilə əlaqədar tez-tez döyüş bölgələrinə ezam olunur, ermənilər tərəfindən əsir götürülən əsgərlərin azad edilməsində, girovların dəyişdirilməsində iştirak edirdi. Eldar Tağızadə 3 iyun 1992-ci ildə yenidən Qarabağa ezam olundu. O, Şaka ləqəbli təhlükəli qatili və onun dəstəsini zərərsizləşdirmək üçün əməliyyata rəhbərlik edirdi. Eldar dəstəsi ilə qatilin gizləndiyi evi mühasirəyə aldı. Qatilə təslim olmaq təklif edilsə də, o, polis əməliyyatçılarına qarşı atəş açdı. Eldar əlverişli məqam seçib evə daxil olur. Onun silahsız olduğunu görən qatil gülləni cəsur kapitanın sinəsinə sıxır. Azərbaycan Respublikası Prezidentinin 3 sentyabr 1992-ci il tarixli 162 sayılı fərmanı ilə Tağızadə Eldar Abdulloğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Bakı şəhərində Şəhidlər xiyabanında dəfn edilib. Təhsil aldığı 164 sayılı orta məktəb və paytaxt küçələrindən biri şəhidin adını daşıyır. Xoşbəxtlik uğura, uğursa zamanın düzgün qiymətləndirilməsinə bağlıdır. Sadəcə doğru başlanğıc etmək lazımdır. Bu maqin sonu ola bilər, elə günün sonuna da çox qalmayıb, amma sabah var. Sabahki başlanğıc üçün nə planınız var? Yoxdursa düşünün. Bugünlük maqdan bu qədər, görüşərik.